Təxminən 2 həftə öncə oğlum Altan mənə belə bir sual verdi. Səncə ən pisi kimdir? Hitler yoxsa Putin? Onu da deyim ki, 7 yaş olmasına baxmayaraq tarix, xüsusilə 2-ci Dünya Müharibəsi mövzuları Altana çox maraqlıdır. Odur ki, YouTube vasitəsilə 2-ci Dünya Müharibəsi, Sovetlər və bugünkü Ukrayna Müharibəsi haqqında çox şey öyrənə bilib. Altanın Hitler yoxsa Putin sualına mən də suala cavab verdim. Sən necə düşünürsən? Dedi ki, yəqin Hitler. Putin Hitler kimi uşaqları öldürməyib və düşərgələrdə yandırmayıb. Ancaq aprelin 1-də bütün dünya Putinin Ukraynaya göndərdiyi ordunun Kiyev ətrafındakı qətliamından danışmağa başladı. Buçadakı, İrpindəki, Hostomeldəki qəddarlıqlara baxmayaraq, istər-istəməz sual yaranırdı ki, öz dili bir, soyu bir qardaş xalqa qarşı bu cinayətləri necə törətmək olar? Bu nifrət nədən qaynaqlanır? İşin əslini öyrənməyə çalışdıq. Buçada, İrpəndə, Hostomeldə sayı dəqiq bilinməyən insan cəsədləri tapılmaqdadır. Ruslar qarşılarına çıxan böyüklü-kiçikli, uşaqlı-qadınlı hər kəsi ya küçənin ortasında, ya evinin zirzəmisində tapıb işgəncələrlə qətlə yetiriblər. Niyə sayı yoxdur? Çünki qətliamın əvvəlində qurbanların bir hissəsini kütləvi şəkildə bastırıblar. Sonradan bunu da etməyiblər. Niyəsi hələ ki məlum deyil. Məlum olan odur ki, körpələrə belə aman vermədən anaları ilə birgə bu şəhərlərin günahsız insanlarını qəddarlıqla qətlə yetiriblər. Kiyev ətrafındakı qətliamla bağlı Wikipedia internet resurslarında 20 dildə tərcümə olunmuş material yerləşdirilib. Hətta Rusiyanın Ukraynadakı müharibəsi ilə maraqlanmayanlar belə artıq Ukraynada nə baş verdiyini, Rusiya iqtidarının kimliyini və mahiyyətini görmüş oldu. Bunları yazarkən Qarabağdakı 44 günlük müharibədə əskər və zabitlərimizin savaş meydanında ləyaqətlə vuruşmasını xatırladım. Nə illərdir ürəyimizdə daşıdığımız Xocalı faciəsinə, nə də digər acılara baxmayaraq Azərbaycan ordusunun insanlıq adına ləkə gətirməyən və bizi toplum olaraq utandırmayan döyüşlərdəki insani davranışlarına görə əskərlərimizə və zabitlərimizə minnətdarlığımı bildirirəm. Buçada, İrpəndə, Hostomeldəki rus hərbçilərinin qəddarlığının sübutlarına baxdıqca düşünürsən ki, görəsən bizim yerimizdə başqa bir cəmiyyət olsaydı, bu gördüklərimizdən sonra belə bir qəddar və cinayətkar ordunu sülh məramlı adı altında öz torpaqlarında saxlayardı mı? Niyə adi bir şəhərdə adi diz insanlara ölənə qədər işgəncə veriblər? Qadınların qulağından sırğalarını qopardıqdan sonra onları niyə qətl ediblər? Qadınları uşaqların gözü qabağında necə zorlayıb öldürmək olar? Hətta öləndən sonra onların cəsədlərini necə ələ salmaq olar? Niyə tanklar insanların üstündən kesiblər? Axı sizin Rusiya, Ukrayna bu şəhəri nə etmişdi? Axı bu necə ola bilərdi? Rus anaları, əgər siz qayrətsi böyütmüşdünüzsə, bəs necə oldu onlar həm də cəlada çevrildilər? Siz uşaqlarınızın içindəkilərini bilməyə bilməzdiniz. Siz uşaqlarınızın insani heç nəyə olmadıqlarını görməyə bilməzdiniz. Onların nə ürəyi, nə ruhu var. Onlar insanları şüurlu şəkildə və ləzzət alaraq qətl ediblər. Kiyev ətrafındakı vəhşili və qəddarlığı əks etdirən kadrlara baxırsan və dəhşətə gəlirsən ki, sistem necə olur ki, dünən bağçaya, məktəbə gedən uşaqdan bugünün belə qəddar insanını, uşaqlarının gözü önündə ananı zorlayıb sonra da qəddarlıqla elə uşaqları ilə birgə qətlə yetirən, öldürdüyü insanın cəsədini ələ salan soyuqqanlı cinayətkar yetişdirir və fikirləşirsən ki, problem yalnız Putindədirmi? Putindən əvvəl Rusiya tarixində də qeyri-insani davranış və şiddət olmayıbmı? Bütün oxuduqlarım, öyrəndiklərim mənə bunu deyir. Hər şey idarə etmədən başlayır. Bəli, idarə etmədən. 1932-33-cü illərdə Stalinin məhz qəddar idarə etməsi Sovet insanını adam yiyənə çevirdi. İnsanı insanın ətini yeməyə məcbur etdi. Sözün əsl mənasında acılıqdan insanlar insanlığını itirmişlər və bir-birinin ətini yeyənlər də olmuşdu. Tarixdə Qaladamor kimi yadda qalan acılıq illəri Ukraynada 7 milyon insanın ölümü ilə nəticələdi. 20-ci illərin əvvəllərində Sovet hökumətinin kəndlərin əlindən taxılı və taxıl ehtiyatlarının alması nəticədə kütləvi kəndli qiyamlarına gətirib çıxardı. Bu qiyamları yatırmaq üçün Kreml öz vətəndaşlarına qarşı kimyəvi silahdan belə istifadə etməkdən çəkinmədi. Tambovda qiyamın yatırılması 20 min insanın ölümü ilə nəticələndi. Ancaq bütün bu faktlar esir dağıldıqdan sonra məlum oldu. Bugün Putinin təbliğat maşını dünyanın gözü önündə olan cinayətləri həyasızlıqla nəinki danır, hətta bunu Ukraynalılar özləri bilərəkdən bizi gözdən salmaq məqsədi ilə ediblər, deyirlər.
Axı sadə ruslar bu yalanlara necə inana bilirlər? Bu sualın cavabında iki acı həqiqət var. SSRİ-də alternativ informasiya kanalı yox idi və insanlar yalnız dövlətə məxsus və onun həqiqətini çatdıran televiziyaya baxır, qəzetləri oxuyurdular. Dövlətə inam, onun sözünə inam nəticə itibarı ilə televiziyasına və qəzetinə inamı formalaşdırdı. Yəni, dövlətin televiziyası yalan danışmaz deyə bir psixologiya vərdiş formalaşmışdı. Digər tərəfdənsə, məsələnin kökündə insanın psixoloji yanaşması durur. Necə ki, istənilən insan ən yaxın qohumunun cinayətkar olmasından utanc hissi durur və bacardıqca bunu gizlətməyə çalışır, yaxud ondan ayrı durmağı istəyir, cəmiyyət də eyni hissləri yaşayır. Cəmiyyət də ruslar bu cinayətləri törədən xalqdır yarlığını qəbul etmək istəmir. Axı bu cinayətləri törədənlər elə onların ailə üzvləridir, övladlarıdır. Bu acı və dəhşətli həqiqətləri heç kim qəbul etmək istəmir. 20 min polyak zabitinin xatındakı qətliamının, Qaladamorun gizlədilməsində də məqsəd bu idir. Əgər xalq həqiqəti, dövlətin insanlığa qarşı törətdiyi dəhşəti, cinayəti öyrənərsə, bu dövlətə artıq güvən qalmaz. Bugün Kremlin təbliğat maşını Rusiya informasiya məkanını zibilləməklə məşğuldur. Fərq etməz, hansı yalan başlığı qoyursan qoy. Əsas məsələ budur. Kütləni çaşdıra biləsən. Kütləni Rusiya dövlətinin bu cinayətlərdə məsuliyyəti olduğuna inanmaması üçün beyinlərdə suallar yaratmaq. Müzakirələr, mübahisələr, əks ittihamlar irəli sürməyi bacarmalısan. Odur ki, saysız yalanlar cəlbedici başlıqlarla kanallar doldurulur. Məsələn, güya Ukrayna hökuməti özü qəsdən edib, ruslar oradan aprelin 1-də çıxıblar, bəs niyə video görüntülər aprelin 4-də yayılıb və s. bu kimi çaşdırıcı suallarla insanları məsələnin mahiyyətindən uzaqlaşdırmağa çalışırlar. Halbuki görüntülər elə aprelin 1-dən dünya mediasını doldurmaqdadır. Sadə insanlar larsa bu ağ yalanın əslini öyrənmirlər. Sadəcə televiziyalardan informasiyaları qəbul edirlər. Kiçik bir haşiyə çıxmaq istəyirəm. Ukrayna müharibəsində diqqəti çəkən məqamlardan biri də döyüşdə öldürülən rus əskərlərinin cəsədlərinin elə oradaca çürməsi faktıdır. Yəni ölənlər elə Ukrayna çöllərində dəfn edilmədən atılıb qalıb və Rusiyaya aparılmır. Bu, Rusiya dövlətinin öz ordusuna, əskərlərinə və zabitlərinə verdiyi qiymətdir. Kreml üçün ordu döyüş meydanına atılan bir yığın ətdir. 1994-cü il dekabrın 31-də Groznanın Rus ordusu tərəfindən ələ keçilməsi əmri verilir və Grozna şəhəri hər tərəfdən mühasirəyə alınır. Bu, həm də o ərəfə idi ki, Rus əskərlərinin böyük hissəsi xidmət müddətini başa vurub evə dönmüşdülər. Onların yerinə isə təlimləri bir neçə həftə öncə bitirmiş gənc əskərlər gəlmişdi. Hətta Grozna ətrafına göndərilən hərbi hissələrin hamısı yeni çağırışla dola bilməmişdi. Yeni gələnlərlə zabit heyəti bir-biri ilə tanış olmağa macal tapmadan onlara hücum əmri verilmişdi. Odur ki, komandanlıq rəhbərlikdən döyüşə hazırlıq üçün bir neçə həftəlik möhlət istədi. Lakin onlara rədd cavabı verilərək 31 dekabrda Groznanın götürülməsi əmri verilir. Texniki hazırsızlıq və aşağı səviyyəli təchizat, Groznaya aid köhnə işə yaramayan xəritələr, hərbi bölmələr arasında əlaqəsizlik, döyüş qabiliyyətinin aşağı olması rusların Groznada bir gecədə böyük qurbanlar verərək geri çəkilməsi ilə nəticələndi. Ratsiya vasitəsilə yardım istəyən polkovnik İvan Savinin söyüş dolu müraciəti rus ordusunun hələ 1-ci Çeçen müharibəsi zamanından bu yana olan durumunu yaxşı ifadə edir. Əlbəttə ki, heç bir kömək gəlmədi və həmin gecə Groznada 1000 nəfər rus hərbiçisi öldürüldü. 11-ci, bəs, vəd думайте, мы все нахуй погибнем. Это не просто так пиздёж нахуй. Надо конкретная и быстрая помощь нахуй. Я понимаю, идут уже к вам, идут. Xatırladaq ki, Putin kimdir və o nə istəyir verilişimizdə? Biz Putinin hakimiyyətinin ilk illərində terrorçuların likvidasiyası əməliyyatı zamanı məhz idarə etmənin laqeydliyi səbəbiylə yüzlərlə girovun öldürülməsi barədə, məhz Kremlin Avropalıların köməyini qəbul etmək istəmədiyi üçün batan Kursk sualtı gəmisində 200 hərbiçinin yardım gözləyərkən ölümü qarşılaması haqqında danışmışdıq və onu da demişdik ki, bütün bunlar Putini və onun başında durduğu sistemin qəddarlığını, insan həyatının bu sistem üçün heç bir dəyər daşımadığını nümayiş etdirirdi. İndi gələk əsas məsələyə. Putinin çıxışlarından və davranışlarından hamıya məlumdur ki, o keçmiş Sovet Respublikalarını müstəqil dövlət hesab etmir.
odur ki, onların nə suverenliyinə, nə sərhədlərinə, nə də hökumətlərinə hörmət qoyur. Putin ötən ilin yayında Ruslarla Ukraynalıların birgə keçmişi haqda və Ukrayna məsələsinə öz baxışlarını ifadə edən tarixi məqalə yazmışdı. Məqalənin mahiyyəti bundan ibarət idi ki, kökü bir xalq olan Ruslar və Ukraynalılar vahid Kiyev Rusiyasında birgə mehriban yaşayırdılar. Bir dildə danışırdılar, eyni Allahlara sitayiş edirdilər, sonradan xristianlığa inandılar. Lakin Monqol istilasından sonra bu dövlət parçalandı. Mərkəzi Moskva olan şimal-şərqi Rusiya öz suverenliyini bir təhər qoruyub saxlaya bildi. Lakin canub və qərbi torpaqlar Litva knyaz tərkibinə keçdilər. Lakin Monqol istilasından sonra bu dövlət parçalandı. Mərkəzi Moskva olan şimal-şərqi Rusiya öz suverenliyini bir təhər qoruyub saxlaya bildi. Canub və qərbi torpaqlar Litva knyazlığının tərkibinə keçdilər. Sonra isə qərb torpaqlarının hökmdarları ata-babalarının mirasına xəyanət edib, mərkəzi Moskva olan Rusiya ilə deyil, Polşa ilə ittifak bağladılar. Putinin fikrincə, Ukraynalılar onlara ikinci dəfə xəyanəti İkinci Dünya Müharibəsi zamanı Stepan Banderanın rəhbərliyi altında azadlıq hərəkatını başlatmaqla etdilər. Yeri gəlmişkən, bəzi tarixçilərin fikrincə, Qladomor həm də SSRİ qurularkən Ukraynalıların uzun müddət müqavimət göstərərək ittifaqın tərkibinə daxil olmaqdan imtina etdikləri üçün verilən cəza idi. Putinə görə, bugünün Ukraynalıları 2004-cü ildə narıncı inqilab etmək və xüsusilə də 2014-cü ildə Maydanda Rusiya ilə deyil, Qərblə yaxınlaşmanı üstün tutaraq Moskvaya növbəti xəyanət etdilər. Bu, Putinin məqaləsinin qısa ifadəsidir. İndi də Putin Ukraynalıları bu şəkildə cəzalandırır. Son zamanlar Ukraynanın hakimiyyətdə olan rəhbərliyi Rusiya-Ukrayna münasibətlərini korlayan çoxlu addımlar atıblar. Putin 2014-cü ildə Kırımı Donetski, Luganski Ukraynadan qopardaraq ruslara imperiya torpaqlarını qaytardığını nümayiş etdirərək və bu dəfə daha da irəli gedib tarixə Kiyevi tutmaqla ata-baba mirasını geri qaytaran böyük hökmdar kimi düşmək istəyir. Putinin yanaşması belədir. Etdiyi qəddarlıqlara baxmayaraq, Stalin rusların böyük əksəriyyətinin yaddaşında qətiyyətli lider, İkinci Dünya Müharibəsini udan və Rusiyanın ətrafında böyük imperiya quran birisi kimi qalıb. Lakin Putinin heç gözləmədiyi halda rus ordusunun sözün əsl mənasında çürük çıxması, bütün Ukraynanın Rusiya təcavüzünə qarşı bir cəbhədə birləşməsi və əzmkarlığı onun planlarını alt-üst etdi. Kiyev Rusiyasını birləşdirmək arzularını xülyalarında bitirən reallıq Putini daha da aqressiv edir, qəddarlaşdırır. Kremlin Ukraynada nasistlər həddindən artıq çoxdur təbliğatının arxasında budurur. Onlar nasistlər. Buna görə də onları öldürmək olar. Psixoloji olaraq ordunu məsuliyyətdən azad edir. İllərdir faşizmə qarşı aparılan təbliğat bu nəslə Buçada, İrpendə, Hostomeldə gördüyümüz qətliamı rahat həyata keçirmək üçün Rus hərbiçilərinin qarşısında heç bir insani sədd qoymur. İkinci Dünya Müharibəsindən sonraki nəsillər faşistlərin cinayətlərinin dəhşətləri və qorxusu altında yetişib. Başqa cür desək, kütlə. Onun müəllimi də, həkimi də, fəhləsi də, ordusu da daxil olmaqla zombiləşdirilir. Hətta rusları Ukraynalıların doğrudan da kütləvi nasistləşdiyinə inandırmaq üçün tarixi təhrif etməklə Ukraynanın azadlıq mübarizlərindən biri Stepan Bandera haqqında gecə-gündüz yalan məlumatlar yayılır. Əslində Stepan Bandera kim olub sualına tarixi faktlar çoxdan cavab verib. Stepan Bandera 1929-cu ildə müstəqil Ukrayna dövlətinin qurulması uğrunda mübarizə aparan təşkilatın rəhbərlərindən olub. Bandera mübarizənin birinci mərhələsində Ukraynanın qərbini tutan Polşa hakimiyyəti ilə mübarizə aparıb. İkinci Dünya Müharibəsinin əvvəlində SSRİ ilə Almanya arasındakı Molotov-Ribbentrop anlaşmasından sonra Sovet qoşunları 1939-cu ildə Lvov şəhərinə girirlər. Bundan sonra Stepan Banderanın başçılıq etdiyi təşkilat kommunistlərlə mübarizə etməli olur. Bandera bilirdi ki, kommunist Rusiyası Ukraynanın müstəqil mövcudluğunu qəbul etməyəcək. Odur ki, nasist Almaniyası ilə anlaşmaq qərarına gəlir. Lakin nasistlərə də sona qədər güvənməyən Bandera Almaniyanın SSRİ-yə hücumundan sonra 3-cü reyxə belə bir memorandum göndərir. Almaniya qoşunları Ukraynaya girərkən onları əvvəlcə azadlıq ordusu kimi salamlayacaqlar. Lakin xalq görsə ki, almanlar Ukrayna dövlətinin bərpası üçün gəlməyib, o halda hər şey dəyişəcək. Sovet qoşunları Lvovdan çıxan gün Ukrayna batalyonu şəhərə daxil olur və 30 iyun 1941-ci ildə Bandera Ukraynanın müstəqilliyi haqda aktı bütün dünyaya elan edir.
Ancak Hitler'e de müstəqil Ukrayna lazım deyildi. Odur ki, Stepan Bandera 1944-cü ilə qədər həbsə atılır. Sovetlərin qələbəsindən sonra Bandera Ukraynanın azadlığı və müstəqilliyi uğrunda mübarizəni xaricdə davam etdirir. 1959-cu ildə KGB-nin agenti onu qətlə yetirir. Ukraynalılar üçün müstəqillik uğrunda mübarizənin simvoluna çevrilən Banderanı Kreml tarixi təhrif etməklə gözdən salmağa çalışır. Halbuki Rusiyanın özündə nasistlər şəhər və kəndlərdə faşist nişanələri ilə nifrət püskürürlər. Kreml isə işinə yaradığı üçün onlara göz yumur. 2000-ci illərin əvvəllərində Putinin hakimiyyətinin birinci 10 illiyində Rusiyanın iri şəhərlərində tez-tez kütləvi davaların, qeyri-slavyan millətindən olanların qətlə yetirilməsinin şahidi oluruq. Hətta Hitlerin doğum günlərində xarici səfirliklərə xəbərdarlıq məktubları göndərirdilər. Küçədə qarşımıza çıxan xarici vətəndaşınızı öldürəcəyik. Rusiyadakı nasistlər və faşistlər Hitlerin doğum gününü günahsız insanların küçədə vəhşicəsinə döyülərək qətlə yetirməsi ilə qeyd edirdilər. Yalnız ona görə ki, onlar başqa xalqların nümayəndələri idilər. Skinhead adlanan bu qrupun lideri Eduard Limonovun yaratdığı başqa Rusiya partiyası 2007-ci ilə qədər rəsmi fəaliyyət göstərirdi. Lakin bu nasional bolşeviklər demokratlarla birgə Putinə qarşı mitinglərə qoşulanda hakimiyyət onları ekstremizmdə günahlandıraraq partiyanın fəaliyyətini qadağan etdi. Ancaq bu o demək deyildi ki, Eduard Limonov və onun radikal nasional bolşevik dəstəsi fəaliyyətini dayandırdı. Başqa Rusiya əvvəlki kimi yenə də Rusiyada fəaliyyət göstərməyə davam etdi. 2014-cü ildə Donetsk və Luganskda separatizm başlayanda 2000 nəfərlik silahlı dəstə yaradaraq Ukraynanı parçalamaqda aktiv iştirak etdilər. Putinin planlarına gəlincə, keçmiş SSR məkanını yenidən Rusiyanın ətrafında birləşdirmək üçün ona ilk növbədə Ukraynanı öz qanadının altına almaq lazım idi. Müharibədə savaşla Məskiyevi tutmaq isə ona tarix üçün lazım idi. Putinin bu xəyallarının qol qanad açmasında qərb liderlərinin günah payı az deyil. Məhz onlar iqtisadi maraqları baxımından Putinin aqressivliyinə göz yummaqla, Sarkozy onun üzünə güləndə, Merkel qalstukuna düzən verəndə, Avstriyanın xanım kansleri öz toyunda onunla rəqs edəndə, Berlusconi az qala ürək sirdaşına çevriləndə, Putin şişdi. Həm Rusiyanın, həm də dünyanın bəlasına çevrildi. Məhz Ukrayna xalqının əzmkarlığı, cəsarəti, milli qüruru, özünə hörməti və ən başlıcası əsrlərdir sönməyə qoymadığı azadlıq və müstəqillik ideyası uğrunda mübarizəsi qərbi silkələdi. Vəhşilik insanların təbiətindədir, milliyyətində yox. Bir dəfə 2-ci Dünya Müharibəsi haqqında Altanla danışanda demişdim ki, sonradan Almanya dövləti faşistlərin cinayətinə görə hamıdan üzr istəmişdi. Bu söz Altanı tutmuşdu. Altan YouTube-da Qaladamorla bağlı, Çeçenlərin ötən əsrdəki sürgünləri ilə bağlı tarixi videoları da izləmişdi. Nə düşünüb fikirləşdisə, o söhbətdən bir neçə gün sonra mənə belə bir sual verdi. Bəs Ruslar da Almanlar kimi hamıdan üzr istəmişdilər? Onu başa salmağa çalışdım ki, Ruslar etdiklərini hamıdan gizlətmişdilər. Ancaq çox sonralar həqiqət ortaya çıxsa da, onlar yenə də bu cinayətlərini qəbul etmirlər.